74 yaşlı Amerikalı qadın ölmüş şəfqəsi ilə evləndi. Utah ştatının məhkəməsi 74 yaşlı Amerikalı Bonnie Foster ilə onun bu ilin mayında Salt Lake City şəhərində dünyasını dəyişən rəfiqəsi Beverly Grossman'ın nigahını qanuni sayıb. Bu cütlük vətəndaş nigahında 50 ildən çox yaşayıb. Reaksiya TV bununla bağlı BBC telekanalına istinadla məlumat yayıb. Eyni cinslərin nigahı ABŞ-ın bu ştatında 2013-cü ildə qanuniləşdirilib, ancaq Utah'da vətəndaş nigahı ilə bağlı qanun yoxdur. Eyni zamanda ştat sakinləri məhkəməyə müraciət edərək onların nigahlarının həqiqiliyini tanınmasını istəyə bilər. Foster deyib ki, qərar açıqlanan zaman onun ürəyi sevgi ilə dolub. Qadının vəkili Robert Full deyib ki, bu Utah'da da ikinci analoji qərardır.